Hər ağızdan bir avaz gələn zamanda Rəqsanə İsmailova kameramızın qarşısına keçib həqiqətləri danışdı. Mən bugün durum burada birini baltalayım, birini yaraşmaz o mənə. Mən də bir anayam. Qarşı tərəfimdə evladın dünyaya gətirən bir ana ata var. Onlara mənim hörmətim var, bugün münasibətimiz də normaldır. Sadəcə olaraq cavanların arasında olan o yaşadıqlarını özləri necə addım atıb, özləri necə kənarlaşdırıb, o şəkildə də özləri çözməlidirlər. Qızının qərarlarına hər zaman hörmətlə yanaşdığını deyən müğənni ayrılıq qərarına da qarışmadığını qeyd etdi. Bu söhbətə başından biz ailələr olaraq qarışmamışıq. Sona qədər də qarışmırıq. Sadəcə olaraq hər birimiz valideyn olaraq evladımızın yanında durmalıyıq. Bu qədər. Hər ikisi cavandır. Onların həyatları davam edir. Hələ onların nə yaşları var ki? Hələ onlar ailə dərk etmirlər nədir? Onlar ayrılsalar belə, salam mənim üçün Allah salamıdır. Hər kəsi görəndə salamımı verib gedən adamım mən. Və mən düşünmürəm ki, qarşı tərəfə öz mənə düşmən saymıram, nə də onlarla mənim aramda düşmənçilik ola bilməz. Yəni, sadəcə olaraq qismət. Danışdıqlarını olduğu kimi, bəzək düzəksiz, heç bir şərh bildirmədən sizə təqdim edirik. Hə, ana Rəqsanəni eşitdik. İndi isə keçək müğənni Rəqsanənin dünən Elcanlıda doğum gününü qeyd etməsinə. Övladlarını milyonların sevimlisi ATV-də göstərdi. Məni təbrik eləməyə gəldilər. İlk dəfədir, bu Muhammed Əlidir, bu da Mihriman Sultandır. Biz də Şov Xəbər komandası olaraq Rəqsanə xanımı təbrik edirik. Övladlarının başından əskik olma deyirik.